Və biz davam edirik. Paytaxtda 28 sentyabrdan başlayacaq xaracılıq məhsullarını sərgiyə satış yarmarkası ilə bağlı hazırlıqlar davam edir. Alıcıların istədikləri məhsulu rahat şəkildə keyfiyyətinə şübhə etmədən ala bilməsi üçün yarmarkaya çıxarılacaq məhsulların analizi aparılır. Tələb olunan kriteriyalara cavab verməyən bal və bal məhsulları yarmarkaya çıxarılmayacaq. Tofiq Bəhramov adına Respublika stadionunda təşkil olunacaq yarmarkada ən azı 20 arı ailəsi olan təsərrüfatçılar iştirak edə bilərlər. Bir arıçı isə yarmarkaya maksimum 400 kg bal və hər arı ailəsi üzrə bir ədəd olmaqla maksimum 30 ədəd arı şanı çıxara bilər. Məhsulun ola bilər ki, ortası və üstü yüksək keyfiyyətli bal olsun, alt hissəsinə isə köhnə bal və yaxud da keyfiyyətli olmayan bal tökə bilərlər. Bunu müəyyənləşdirmək üçün, xarlamanın olub-olmadığını bilmək üçün bütün bu detallar, incəliklər nəzərə alınaraq nümunə götürülərkən xüsusi qaraşdırılır, hər hissəsindən götürülür və analizə, yəni aksinin laboratoriyalarına göndərilir.